Şəkidə yük maşını ilə minik maşını toqquşub. İki nəfər xəsarət alıb. Vaz markalı avtomaşının tavanı qopub, maşından kənara düşüb. Hadisə bugün səhər 9 radələrində Şəki şəhər Salma Mumtaz küçəsi ilə Məzahir Abbasov küçəsinin kəsişdiyi yerdə baş verib. Tariyel Həbibullayevin idarə etdiyi Zil 132 markalı maşın ilə Vaz 2106 markalı avtomobil toqquşub. Qəza zamanı Vaz 2106 markalı avtomobilin sürücüsü yüngül xəsarətlər alsa da, avtomobildə olan sərnişin Gülnar İzzət qızı Ramazanova aldığı müxtəlif dərəcəli bədən xəsarətləri ilə Şəki rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Favoritik yandırmıştım dönürdü. Oradan gələn qazıya dayandı, o dayanmadı. Yolun solunda vurdu. Ümmetler. Faktla bağlı araşdırma aparılır. Lalə Əliyeva, Rəhman Həkimzadə, Dünya TV.